Salam əziz şagitlər, bu gün yenə sizinlə Azərbaycan dili 2-ci sinif dərsliyindən səhifə 32-nin izahını verəcəm. Baxaq. Ümülləştirici təkrar. 5-a tapşırığı. Şeiri oxuyun, sizə tanış olan nağıl qəhrəmanlarının adlarını qeyd edin. Mən şeiri oxuduqsa, siz nağıl qəhrəmanlarının adlarını özünüz üçün qeyd edəcəksiniz. Şəkillə baxaq uşaqlar. Bir şəkildə hansı qəhrəmanları görürük? Baxaq. Bizə tanış olan qəhrəmanlardan Küpəgirən qarını görürük, Divi görürük, Məlik Məmmədi görürük. Daha sonra Bunlar bizə tanışdır. Bunlardan keçdik. Ancaq bu e, su pərisi görürük. Biz bunağılı keçməmişik və digər nağla aiddə, şəkllə aiddə biz nağıl keçməmişik. Ona görə bunlar haqqında məlumatımız yoxdur. Amma biz burada hansını keçdik? Məlik Məmməd div və küpəgərən qar qarın iştirak etdiyi nağılları keçdik. İndi oxuyum nağılları. Nağıl olmaq istəyirəm. Ləman Həsəlinin yazdığı Belə bir şeir var, şeiri oxuyaq diqqətlə. Siz də qulağınıza görə hansı obrazlar səslənib. Bir gün nağıl olsam əgər, bir nənənin ürəyindən az gedərəm, üz gedərəm, dərə, təpə, düz gedərəm. Balaların gözlərinə yığılıb dolaram mən. Dərələrdən sel kimi, təpələrdən yel kimi keçərəm, hey, keçərəm. Bir baxarsan Məlik Məmməd, bir də baxarsan keçələm. Qoruyaram balaları, zalimlərdən, azdivlərdən, küfə girən qaralardan, xəyallardan gerçəklərə yol açaram, içsalaram, göydən düşəyən almalardan, hər nağılda payalaram. Bax bu şeirdə nağıl qəhrəmanlarının bəzilərinin adları çəkilib. İndi suallara baxaq, vəzifəyə baxaq. Şeiri oxuyarkən nağıllarda tez-tez işlədilən hansı ifadələrə rast gəldiniz? Baxaq. Biz burada hansı ifadələrlə rast gəldik ki, həmişə nağıllarda bu ifadələr işlənir. Az gedəram, üç gedəram, dərə, təpə, düz gedəram və ya deyirlər az getdilər, üç getdilər, dərə, təpə, düz getdilər. Daha sonra dərələrdən sel kimi, təpələrdən yel kimi keçərəm, hey keçərəm. Bax bu da nağıllarımızda olan sözlərdir ki, biz tez-tez nağıllarda bunlara rast gəlirik. Gec tapşırığına baxaq. Şeirdəki obrazlar sizə hansı ağılları xatırlatdı? Həmin nağırların adlarını yazın. Gəlin baxaq. 1-ci Məlik Məmmədi biz burada eşitdik. Məlimmət Məlik Məmməd 1-ci. Yazıq Məlik Məmməd. Məlik Məmməd ansını ağıldadı. Elə Məlik Məmmədin ağlında. Deməli Məlik Məmməd obrazı elə Məlik Məmməd nağılına aiddir. 2. Orda div var idi. Div hansı ağıllara aidd idi? Həm uçan xalça, burada var idi divlər. Həm də Məlik Məmməd nağılında. Əlik Məmməd nağlında e, div obrazı var idi. Daha sonra küpə girən qarı var idi orada. Hansı nağıldaydı? Uçan xalça. son xalça ağlında idi. Növbəti tapşırığa baxaq. Aha. Şeirdəki obrazların çə tapşırığına baxaq. Şeirdəki obrazların adlarını yazın, onlardan hansı mənfi, hansı müsbət obrazdır. Nağıllardan nümunələr gətirməklə əsaslandırın. Yəni fikrinizi əsaslandırın deyir. Tapşırıq nömrəcəyə baxaq bu şey, tapşırığı. Deməli bir müsbət, bir də mənfi obrazlar var. Müsbət obrazlar həmişə yaxşı iş görən, xeyirxahlıq edənlər e, müsbət adlanır. Mənfi obrazlar isə həmişə zərər verənlər, e, baş qəhrəmanların müsbət e, obrazları incidənlər, qəhrəmanları incidən obrazlardır. İndi baxaq, fikrimizi əsaslandıraq. Müsbət yazaq. Bu şeirdə müsbət obraz kimi Məlik Məmmədən adı çəkilir. Yəni çəkilən adlardan Məlik Məmmədi nisbət kimi götürə bilərik. İndi görək nəy edir Məlik Məmməd. Hansı yaxşı işləri gördü? Yazaq. Divi məhv edib, almaları qorudu. Almaları qorudu. Aha. Sonra ikinci gözəl qızı divin əlindən xilas etdi. Daha sonra zümrüt kuşunun balalarını Ejdahadan korudum. Deməli biz nə etdik? Müsbət obraz kimi Məlik Məmmədi götürdük və onun etdiyi xeyirxah işləri burada sadaladık. Nə etdi? Divi məhv etdi və qalib gəldi və almaları qorudu. Gözəl qızı Divin elindən xilas etdi. Zümrüd quşunun balalarını əjdahadan qorudu. İndi mənfi obraza keçək. Mənfi obraz kimi bu şeirdə verilib Küpəgərən qarı Aha. Küpəgirən qarı neyniyib. Küpəgirən qar o Əhmədin anasını. Aldadaraq. Şəhrli üzüyü və uçan xalçanı oğurladı. Bəli, mənfi obraz kimi küpəyə girən qarnı götürdük. O Əhmədin anasını aldadaraq sehrli üzüyü və uçan xalçanı oğurladı. Digər tapşırığa baxaq. D tapşırığına baxaq. Şeir, şeirə və mavi rənglə verilmiş su suallara əsasən cümlələri genişləndiririk. Yəni burada balaları qoruyuram, almalardan alaram, təpələrdən keçərəm sadə cümlədir. İndi e, biz bunu, yəni qısa cümlədir. Biz bunu nə edəcəyik? Genişləndirib geniş cümlə eləyəcəyik. Nədən istifadə edəcəyik? Bax sualdan və cümlədən istifadə edərək cümləni genişləndirəcək. A bəndi Balaları kimdən qoruyaram? Balaları zalimlərdən qoruyaram. Zalımdan da qoruyaram. Və bəndənə bax Almalardan nə alaram, pay alaram. Cebimdə təpələrdən necə keçərəm? Yel kimi keçərəm. Ha belə. Bu tapşırığı da belə yazdıq. Siz də səliqə ilə tapşırığı dəftərinizə yazarsınız. Bununla da izahımız bitdi. Sağ olun. Gələn izahlarda görüşənədək.